200 hektar torpaq sahəsidir. Bundan yəni səmərəli istifadə edə bilmirik. Çünki buna da səbəb bizə yəni bu torpağın verilməməsidir. Bizə bu torpaq verilsə bizə növbəli yəni kənd təsərrüfat məhsullarını yəni əkib becərib istifadə edə bilərdik. 400-dən çox sakinin yaşadığı kənddə pay torpağı olan çox az insan var. Əkin üçün kənd sakinlərinə rəsmi sənəd olmadan cəmi 80 hektar torpaq sahəsi verilib. Bizim kəndimizin ərazisində torpaq sahəsi çoxdur. Çox olmağına baxmayaraq bizə ev başı hektara yarımdan torpaq verilib. O da adama belə bölünəndə adam başına heç 10 sotdan düşmür. 50 sot torpaq sahəsi vermişdilər, onu bu illə bizi oradan çıxartdılar. Dedi, kaskas sürməyin, qoymuruq. Sonra kəndi əsrafından torpaq verdilər bizə. Hələ belə söz gəlişi də bu hektar yarım sənin, o hektar yarım mənim. Onda heç bir dövlət haqqı yoxdur. Problem təkcə bununla bitmir. Torpaq sahələrinin sənədsiz olması səbəbindən kənd sakinləri tətbiq edilən güzəştlərdən də faydalana bilmirlər. İstəyirik ki, qonşu kəndlər kimi sovetliyimizdə necə islahat gedib, bizim də hələ islahat getsin, dokumentimiz olsun əlimdə. Gedək kübrala, subsidiya versinlər bizə də yeri sürdürməyə, yanacaq almağa, traktora tökməyə. Sakinlər torpaq sahələrinin rəsmiləşdirilməsi ilə bağlı adiyyatı qurumlara dəfələrlə müraciət edib. Bunu Ağalıq Kənd İnzibati Ərazi Dairəsi üzrə nümayəndə Elsəvər Musayev də təsdiqləyir. Dəfələrlə müraciət olunub, yəni onlar da bizə müraciət edib, Şəbran rayon icra hakimiyyətinə müraciət olunub və həmin torpaqlar Bakı Cıdır meydanının balansında olan torpaqlardır. Həmin cəmaata da 6 fevral 2002-ci tarixli Nazirlər Kabinetinin 18 nömrəli sərəncamı var ki, həmin kənd cəmaatına hektar yarımdan ailə başına 80 hektar torpaq verilib. Qaldı ki, o torpaqlar onlara sənədlə verilib-verilməməsə bağlı dəqiq məlumat verə bilmirik ki, nə vaxt yəni o torpaqlar onlara veriləcək və sənədlə veriləcəkdir bu torpaqlar. Elsəvər Musayev kənd sakinlərinə əlavə torpaq sahələrinin verilməsi məsələsinin gündəmdə olmadığını deyir. Sakinlər hələ ki onlara verilən 1,5 hektar sənədsiz torpaq sahəsi ilə kifayətlənməli olacaqlar. Tehran Orucuoğlu, Məhərrəm Feyzullayev, Şabran.